Elmar Vəliyevi ölümdən qurtaran polis danışdı. O, gözündən zədələnməsi haqqında məlumat verib. Daxili orqanlarımdakı fəsadlar aradan qalxdı. Ciddi müalicə dövrü keçdim. Sağlığımda əsas problem sol gözümün görmə qabiliyyətinin ciddi itməsidir. Bunun üçün isə həkimlər əməliyyatın tez olduğunu deyir. Ümumilikdə durumum yaxşıdır. Bu sözləri Gəncə şəhər İcra Hakimiyyətinin başçısı Elmar Vəliyevə qarşı təşkil olunan sui-qəsd zamanı ağır yaralanan polis əməkdaşı Qasım Aşbazov söyləyib. O, gözünün müalicəsi üçün bu günlərdə Rusiyanın paytaxtı Moskvada olduğunu deyib. 3 gün əvvəl Moskvada məşhur akademik Fedorov adına institutda müayinə olundum. Sol gözümdə görmə qabiliyyəti çox azdır, çünki güllə gözümü ciddi zədəliyib. Həkimlər bildirdi ki, pessimist olmağa dəyməz, bir neçə ay sonra əməliyyat olacağım. Ümid edirəm ki, hər şey yaxşı olacaq.